millet doludur. İnsanlar çoxdur. Sıxlıqdır. Nə sosial məsafə var, nə bir şey var, heç bir şey. Koronavirus pandemiyası ilə əlaqədar olaraq yaradılmış karantin rejimi nəticəsində insanların virusa yoluxmaması məqsədi ilə sosial izolyasiya qaydalarına riayət edərək maska və əlcəkdən istifadə etməsi və 1 metr ara məsafəsi saxlamaları məsləhət görülür. Lakin kadrlardan da görürük ki, Sosial Müdafiə Fondunun önündə bu qaydalara riayət olunmadan insanlar sıx şəkildə işlərini həll etməyə çalışırlar. Getdim Əmir və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Oradan da göndərilir Dövlət Sosial Müdafiə Fondu. Ha, burada da millət doludur. İnsanlar çoxdur. Sıxlıqdır. Nə sosial məsafə var, nə bir şey var, heç bir şey. Hər kim insanlardır, hamısı ki, göndəriblər, cavab verilmir. Bu günə də rəsmi cavab verilmir ki, pul verilir, verilmir. Heç sən, elə deyirlər ki, iyun ayında cavab verilir. Ayrıca iyun ayının dili karantin qutarından sonra cavab verilir. Anladılar insanları. Hamısı bir göz qabağında. Mənim kimi insanlar da hamısı bax, ala bilmirlər. Sözlə danışmaq olmur. Kimsə də burada tələb edən kimi dərhal polis götürür aparır. Ha, ərazi bax belə. İşçilər var, çıxırlar, deyənlər qırağda, telefondan danışırlar, nə bilim. Deyicilərinə də damaq da qalıb deyə bu sıxlıqda. Ha, sıxlıqda, çox sıxlıqda. Həddən artıq sıxılır.